Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Nersisyan çərənlədi. Biz qayıdacağıq. Torpağımızla, suyumuzla vidalaşmadıq ümidimiz var. Susta qanunsuz məskunlaşmış 12 erməni ailə kəndi tərk edib. Konkret AZ xəbər verir ki, Sus kəndinin başçısı Mxitar Nersisyan bunu jurnalistlərə müsahibəsində deyib. O bildirib ki, Laçın rayonunun Sus kəndini artıq 12 ailə tərk edib, bir sakin isə qalıb, yaxın günlərdə o da kəndi tərk edəcək. Müharibədən sonra kənddə 12 ailə yaşayırdı, əsasən onlar Ermənistanın müxtəlif bölgələrinə köçmək istəyirlər, yalnız bir ailə Qarabağa köçmək istəyir. Hazırda kənddə işıq yoxdur, əlaqə yoxdur, hər şey sökülüb, Nersisyan deyib. O qeyd edib ki, sakinlər dəfn olunmuş qohumlarının qalıqlarını da özləri ilə aparıblar. 2020-ci il müharibəsindən sonra biz düşünürdük və ümid edirdik ki, Sus, Laçın və Zabux icmaları bir dəhliz olaraq qalacaq, Sus sakinləri qayıdıb yenidən yaşayacaq, lakin hadisələr başqa cür inkişaf etdi. Bu iki ildə hələ sağalmayan yaralar yenidən insanları incidir, sakinlər çox üzülür, pərişan olur. Avqustun 20-sində Zorawar Nel Parkında cəmatımızda şam yandırma mərasimi təşkil etdik, torpağımıza, suyumuza söz verdik ki, bura yenə qayıdacağıq, torpağımızla, suyumuzla vidalaşmadıq. Hər halda nə vaxtsa torpağımızı azad edəcəyimizə ümid var deyə separatçı törtöküntüsü çərənləyib. O deyib ki, kənd sakinləri əvvəlcə evləri yandırmaq qərarına gəliblər, lakin sonradan fikrini dəyişiblər, çünki onları böyük çətinliklə tikiblər, yalnız kəndə bitişik çəmənliklər yanıb. Qeyd edək ki, artıq ermənilərin əsas hissəsi yaşayış məntəqələrini tərk edib.